Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Aysun İsmailovanın keçmiş həyat yoldaşı Eşkin Cəllov dünən Bakıda gözəllik salonunda xulqanlıq hərəkətlərinə yol verdiyi üçün saxlanılıb. Bu barədə Baku Veysin qaynar xəttinə məlumat daxil olub. Hadisə Nəsimi rayonu ərazisindəki gözəllik salonunda baş verib. Eşkin Cəllov inzibati xatalar məcəlləsinin 510-cu və 157-ci maddələri ilə təqsirli bilinərək 30 sutka inzibati qaydada həbs edilib.